7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin ilk iclası keçirilib. Prezident İlham Əliyev iclası iştirak edib. Əvvəlcə dövlət himni səsləndirilib. Sonra dövlət başçısı nitq söyləyib. Prezident İlham Əliyev 7-ci çağırış Milli Məclisinin işə başlaması münasibətilə bütün deputatları təbrik edib və parlament üzvlərinin öz işi ilə ölkəmizin hər tərəfli inkişafına öz töhfəsini bundan sonra da verəcəyinə əminliyini bildirib. Ölkə və parlament qarşısında duran vəzifələrə toxunan dövlət başçısı bildirib ki, Azərbaycan daim inkişaf etməli, öz gücünü artırmalı və xalqın bundan sonra da təhlükəsiz həyatı təmin edilməlidir. Ona görə bir də deyirəm, vəzifə nömrə 1 hərbi gücümüzün artırılması və biz bunu edirik. İkinci Qarabağ müharibəsindən keçən dövr ərzində böyük dərəcədə öz hərbi gücümüzü artırmışıq. Yeni silahlı birləşmələr yaradıldı. Xüsusi təyinatlı qüvvələrin say tərkibi bir neçə dəfə artırıldı. Yeni xüsusi təyinatlı qüvvələr, komanda qüvvələri yaradıldı və onların da say tərkibi ildən ilə artır və artacaq. Digər xüsusi təyinatlı silahlı birləşmələr yaradılmışdır və gecə-gündüz təlim işləri aparılır. Ordumuzun döyüş qabiliyyəti artır. Texnika ilə təchizat lazımi səviyyədə təmin edilir və təmin ediləcəkdir. Və Ermənistan və onun arxasında duran istənilən ölkə bilməlidir ki, bizimlə şantaj və ultimatum dili ilə danışmaq mümkün olmayacaq. İstənilən cavabı verməyə hazırıq, buna qadirik və hər zaman buna hazır olmalıyıq. Qarabağ və Şərqi Zəngəzurun bərpası, ideoloji təhlükəsizlik, sərhədlərin qorunması kimi qarşıda duran mühüm vəzifələrdən danışan dövlət başçısı iqtisadiyyatın inkişafı, sosial yönümlü layihələrin davamlı icrasının da vacibliyini qeyd edib. Və əlbəttə bizim gələcək planlarımızı həll etmək üçün, o cümlədən vətəndaşların sosial rifahını yaxşılaşdırmaq üçün iqtisadiyyat daim inkişaf etməlidir. Çünki biz 2018-ci ildən bu yana 4 sosial islahatlar paketi həyata keçirmişik. Bu sosial islahatlar paketinin məbləği, yəni pul məbləği 7 milyard manatdır və 4 milyon insanı bu əhatə edir. Bizim son 5 il ərzində minimum əmək haqqı Azərbaycanda 2,7 dəfə minimum pensiya 2,5 dəfə artmışdır. Onu da bildirməliyəm ki, artıq göstəriş verildi ki, gələn ildən minimum əmək haqqı və minimum pensiya yenə də artırılacaqdır. Parlamentdəki çıxışında daxili siyasətlə yanaşı, xarici siyasət prioritetlərinə toxunan dövlət başçısı bildirib ki, beynəlxalq mövqelərimiz möhkəmlənib, beynəlxalq ictimaiyyət bizimlədir. Vaxtilə mövcud olmadığımız bölgələrdə indi çox ciddi təmaslar qurulur. Sərmayə qoyuluşu layihələri nəzərdən keçirilir.